Qaragözün anası onu yuvada gözləyirdi. O çox narahat idi. Birdən gördü ki, Qaragöz tənginəfəs yuvaya girdi. Anası ondan soruşdu. Qaragöz, sən harada idin? Axı demişdim ki, yuvadan bayra çıxma, balacanın qara gözləri yaşardı. O dedi, ana, mən qaza yığmaq istəyirdim. Anası onu qucaqlayıb öpdü. Sonra dedi, mənim sevimli balam, sən ehtiyatlı olmalısan. Qaragöz isə kədərli halda oturub fikrə daldı. Anası bunu görüb ondan soruşdu. Qaragöz, sənə nə olub? Belə kədərlisən? Qaragöz anasına ürəyini açdı. Ana, mən pis iş görmüşəm. Anan balını dağıtmışam, o da elə bilir ki, bunu tülkü edib. İndi gedib onu parçalayacaq. Hə, bu heç yaxşı olmadı. Gedib tülkünü xilas etmək lazımdır. Ana ilə bala evdən ayının mağarasına doğru yollandılar. Qaragözlə anası meşə ilə gedirdilər. Birdən ayının nərtisini eşitdilər. Həmin tərəfə tez yönəldilər. Gördülər ki, ayı tülkünün boğazından yapışıb bağırır. Sən niyə mənim küpümü yerə salmışsan? Niyə balımı dağıtmışsan? Tülkü andaman edirdi ki, o balı görməyib. Qaragözün anası onlara yaxınlaşıb dedi. Ayı, əl saxla, mənim balamın sənə sözü var. Qaragöz cəsarətini toplayıb dedi. Mən balı dağıtmışam. Küpüm yerə mən salmışam. Küpün içinə baxmaq istəyirdim. Əlim dəydi, bal yerə dağıldı. İstəyirsiniz sizin üçün bal toplayım. Ayı Qaragözə baxıb güldü. Siz bir buna baxın, bunun boyuna baxın. Mənim üçün bal toplamaq istəyir. Amma yaxşı ki, boynuna aldın, yoxsa bu yazığın boğazını üzəcəkdim. Sənin cəsarətin xoşuma gəldi. Nə vaxt istəsən, yuvama gəl, səni bala qonaq edim. Ayı hardan biləydi ki, sincablar bal yemir.